iyonlar verilib, maqnezium iyonu verilib və maqnezium haqqında aşağıda A maqnezium, yəni atomunun kütlə A verildisə, bilin ki, kütlədir yuxarıda yazılan və iyonun yükü verilib 2 müsbət, proton sayı verilib 12. Bu hissədə onlar verilib. Buradan neytronu tapıram, 24-dən 12 çıxıram, verir 12 və 12-dən 2 çıxıram 10 və yazıram. A maqneziumda neytrondur, A bərabər 12. Yəni, burada A bu neytron sayıdır. B elektrondur. Elektron yükün altında yazılandı iyonda. Əgər atom forması olsa, elə protona bərabər olardı. Elektron bərabər 10. Proton isə öz yerində qalır. Proton dəyişmir. 12. Bunu tapdıq. İndi keçirəm natrium haqqında məlumatlardan istifadə edirəm. Dəqiqə şəkli yenidən yerləşdir. Natriumda verilib natrium 11 proton sayıdır. Yükü müsbət verib, yəni müsbət 1 deməkdir. Aşağıda mənə A 23, yəni kütləsi 23 verib. Və indi tapıram. Neytron sayı X. X bərabərdir. Neytron 23-dən 11 çıxıram 12. X bərabər 12. Elektron sayını Y verib. Y bərabər 11-dən 1 çıxıram 10 elektron. Z isə proton sayıdır. Proton yerində qalıb 11. İndi bərabərlikləri deyir, müqayisə edək. A bərabərdir X doğrudur. B bərabərdir Y doğrudur. 1 doğru. Yəni B də 10'dur, Y də 10'dur, doğrudur. 2'yə baxıram, C bərabərdir. Proton sayı, mən bura proton yazmışam. Bir dəqiqə, burada proton sayı C ilə verilib. C yazıq. İndi 2-də deyir, C bərabərdir Z. Xeyr, bu 2'yə baxmırıq, səhvdir. Çünki C 12'dir, Z 11. 3'ə baxaq, A bərabərdir C. Deyə bilərik, çünki hər ikisi 12'dir. X bərabərdir Z. Burada səhvlik var. Baxaq 4'ə, X bərabərdir C, doğrudur. Y bərabərdir, yəni 10 bərabərdir. A, yəni 12 çıx 2, bəli, doğrudur. Deməli, 1 və 4 cavabı doğrudur. Doğru variant D variantı.